Xoş gördük əziz Avtosfer izləyiciləri. Bildiyiniz kimi bugün noyabr ayının 15-idir və artıq plyonka və pərdələrin sökülməsi məsələsi yenidən gündəmə gəlib. Bu olacaq, olmayacaq. Bundan bağlı studiyamızın qonağı yol hərəkəti təhlükəsizliyi üzrə ekspert Elməddin Muradlıdır. Elməddin mən xoş gördük. Xoş gördük. Ümumiyyətlə, necə düşünürsünüz? Sürücülər neynəsinlər? Sürücülər hal-hazırda mövcud qanunvericiliyi üstün tutmalıdır. Çünki gedən proseslərdən biz belə gördük, yəni yol polisi son ana qədər hər hansı bir belə deyək, konkret münasibət bildirmədi və belə başa düşdük ki, artıq sabahdan cərmələr tətbiq olunacaq. Mən çox ümid edirdim ki, bu günə qədər müəyyən addımlar atılmış olsun, qanunvericilikdə hər hansı bir dəyişiklik etmiş olaq. Təəssüflər olsun ki, bu baş vermədi, amma yenə sağ olsunlar ki, Milli Məclisdə bizim bir neçə deputat dostumuz bu məsələdə elə bizlə eyni mövqeydədir. Əslində, çox, belə deyək, mənasız bir mübahisə predmetidir bu plyonka məsələsi. Çünki dünyanın bir çox ölkələrində bu artıq çoxdan həll edilmiş bir məsələdir. Azərbaycanda bu isə bir qlobal problemə çevrilib. Bunu hansısa inkişaf etmiş ölkədə desən, bizə gülərlər ki, biz il ərzində demək olar ki, hər gün plyonkadan danışırıq. Düşünərlər ki, yəqin elə bizim plyonkadan başqa heç bir problemimiz yoxdur. Ancaq bu təhlükəsizlik baxımından, nəqliyyat təhlükəsizliyi baxımından heç bir əhəmiyyət olmayan bir məsələdir. Yəni, deyək ki, təhlükəsizlik elementi deyil ki, deyək ki, konstruksiyası dəyişildi və yaxud da, nə biləm, avtomobil gələndə külək bunu plyonkaya görə vurub aşıracaq və yaxud da plyonka olanda avtomobil benzin çox işlədir. Heç bir əhəmiyyəti yoxdur da, yəni əhəmiyyəti olmayan bir məsələyə bu qədər reaksiya, bu qədər müzakirə açmaq da mən düşünürəm ki, düzgün deyil. Ona görə də bu yol hərəkəti haqqında qanunla bir məsələdə bir dəfəlik dəyişiklik etmək lazımdır. O, mənasız bir standart qəbul eləmiş, o AZS 122-2004 standartını qəbul eləyib standartlaşdırmaya, metrologiya və patent üzrə keçmiş dövlət agentliyi var idi, komitəsi. O komitə ləğv olunduğuna görə elə onun o qərarı da ləğv olunmalıdır özü ilə bərabər. Bunu İqtisadiyyat Nazirliyi edə bilərdi. Mən bildiyimə görə yay aylarında bununla bağlı Daxili İşlər Nazirliyi və İqtisadiyyat Nazirliyi arasında müzakirələr getdi. Amma təəssüflər olsun ki, müzakirələr tam başa çatmadı, bir nəticəsi olmadı. Və biz may ayında sonra biz düşündük ki, yəni bu qədər plyonka istifadə edən sürücülər oldu. Yol polisi də buna dəymədi. Fikirləşdik, yəqin ki, yekun nəticə yaxşı olacaq, amma təəssüf yaxşı olmadı. Mən çox istərdim ki, yol polisi sürücülərə qarşı bir centilmen addım atsın. Və məndə olan məlumata görə qanunvericiliyə bununla bağlı dəyişiklik olacaq. Bu təkliflər verilibmi? Belə bir təkliflər hazırlanır. Yaxın vaxtlarda Milli Məclisə verilməsi gözlənilir. O baxımdan düşünürəm ki, yol polisi də bir sürücülərə qarşı bir jest eləsin. Həmin qanunvericilik dəyişənə qədər sürücüləri cərmələməsin. Amma bir daha təkrar edirəm, bütün çıxışlarımda da demişəm, yenə də deyirəm. Qabaq yan şüşələrə və qabaq alan şüşəsində qətiyyən plyonka pərdə vurulmasından söhbət gedə bilməz. Təhlükəsizlik baxımından bu problem yaradır. Biz Avropa İqtisadi Komissiyasının 43 saylı qərarına istinad edirik və həmin qərarda yalnız sürücüdən arxada qalan şüşələrin tükləşdirilməsi məsələsi ortaya qoyulur. Amma bizim bəzi sürücülər, hətta deyim sizə, ayda 200-300 manat maaşa yaşayan sürücülər gedib 200 manat, 150 manat verib, dörd bir yanım plyonka elədir. Baxırsan, taksidir, maşının nömrəsindən də bilinir ki, lizingdir. Bu adam ayda bir qədər tək pul verir lizingə, kreditə, nə bilim, müştəri daşımaq üçün, müştəri tutmaq üçün nə qədər əsəb, stres keçirir. Aparır, bir ətəkdə pul verib plyonkaya, dörd yanım plyonka ilə bağlayıb. Yəni, bunun ona nə həzzi var, nə ləzzəti var bilmirəm, amma yəni, əhəmiyyətsiz bir şeydir. Çünki bizim qanunla üst-üstə düşmür. Məsələn, biz deyirik ki, təhlükəsizlik kəmərini taxmadan nəqliyyat vasitəsini idarə etdikdə kamera onu aşkarlayıb cərmə yaza bilər. Yəni, elektron qərar tətbiq oluna bilər. Amma bu təhlükəsizlik kəmərini taxmayıb, plyonkada dörd bir yan hər tərəfi maşını bağlayıb. Kamera bunu necə aşkar eləyəcək? Və yaxud da sürücü sükan arxasında telefonla istifadə edir. Deyək ki, bizdə adətən nəyə çevrilib, uşaq qucağına alıb maşın sürürlər. Hətta ümumi istifadədə olan yollara çıxırlar, təhlükə olsa da.
Sərxoş sürücülərin müəyyən jestləri var ki, yol polisi o jestlər əsasında onları ifşa edir, tapır. Bu plyonka dörd bir yana çəkilirsə, yol polisi bunu necə aşkar edəcək? Aydın ona görə mən yalnız arxa yan şüşələrin tüpləşdirilməsi məsələsində sürücülərin tərəfindəyəm. Yol polisinin də hesab edirəm ki, belə bir addım atması sürücü polis həmrəyliyinə bir təkan vermiş olar. Mən çox istəyərdim ki, yol polisi belə bir addım atsın. Belə bir məsələ çıxır ortaya. Yəni, məsələn, plyonkanın vurulmasını ona əsaslandırırlar ki, bu sürücünün görünüş məhdudiyyət, görüntü dairəsini məhdudiyyətləşdirir filan belə. Yəni ön şüşələrlə bağlı bu məsələ aydındır. Yəni arxa şüşələrdə bu görüntü məhdudlaşdırılmır. Yəni sürücü qanunun bu boşluğundan istifadə edə bilərmi ki, yəni məhdudlaşdırma yoxdursa bunu yol polisi sökməyə əslində ixtiyarı da yoxdur. Bu məsələyə ümumiyyətlə necə yanaşırıq? Bilirsiniz, bizim milli standartda göstərilir ki, qabaq alın şüşəsi 25% tündləşdirilə bilər. Qabaq yan şüşələr 30%, arxa şüşələr isə 40% tündləşdirilə bilər. Amma mövsümlə əlaqədar olaraq sənaye üsulu ilə hazırlanmış jaluz pərdələrə də icazə verilir. Yəni, bu standartın özündə belə bir qeyri-müəyyənlik var. Yol hərəkəti haqqında qanunun bir sayılı əlavəsində isə qeyd olunur ki, nəqliyyat vasitəsinin yan güzgüləri varsa, sürücüdən arxada qalan şüşələrin tündləşdirilməsinə icazə verilir. Yəni, demək olar ki, bir sayılı əlavə ilə standart uyğun gəlmir. Standart da uyğun gəlmir. O standart çox mənasız bir standartdır. Onu dərhal ləğv edib atmaq lazımdır və elə kim qəbul edibsə, onun özünə onu təmizlətdirmək lazımdır. Digər tərəfdən, biz bilirik ki, Cənab Prezident İlham Əliyev keçən il dekabr ayında yol hərəkətinin təhlükəsinə dair 5 illik dövlət proqramını imzalayıb. Və o proqramda da qeyd olunur ki, beynəlxalq təcrübələr, beynəlxalq qaydalar, qanunlar öyrənilsin və Azərbaycanda tətbiq olunsun. Yəni, bizim istinad mənbəyimiz var Avropa İqtisadi Komissiyasının 43 saylı qərarı. Cənab Prezidentin ortada sərəncamı var, dövlət proqramı təsdiqləyib və bizim Konstitusiyada buna imkan verir. Üstəlik, yol hərəkəti haqqında qanunda da bu bir sayılı əlavədə məsələ öz əksini tapır. Yəni, hər şey ortadadır. Səbəb nədir bunu qəbul edəndə? Sadəcə, o 125 deputatdan heç biri ortaya bir samballı ya layihə qoya bilmir. Ki, biri heç olmasa təklif şəklində yazsın, qoysun ortalığa ki, qanunvericilik təşəbbüsü var da bu adamın. Ya bunu Daxili İşlər Nazirliyi etməlidir, ya Prezident Administrasiyası etməlidir. İndi mən bildiyimə görə yaxın vaxtlarda belə bir layihə olacaq. Amma o ana qədər, indi bax, min sual verir hamı ki, sabah cərimələyəcəklər. Filan yerdə eşitdim, polislər deyir ki, sabahdan başlayırıq. Biri deyir, dedilər ki, başlamırıq. Yəni, təsəvvür edin ki, mənim özümə də bir neçə polis əməkdaşı zəhvuru soruşur ki, nə baş verir, necə olacaq, nə eləməliyik. Yəni, bilirsiniz, bu xırda bir məsələyə görə, bu həssas bir dövrdə insanları incitmək lazım deyil. Yəni, mənası, əhəmiyyəti yoxdur, amma 150 manat cəriməsi var. Adama ağrıdan odur, 150 manat. Necə olur, svetoforun qırmızı işığından keçirik, ölüm riski deməkdir, yəni ölümə getmək deməkdir. 60 manat. 60 manat 3 bal cərimə yazılır, pərdə vurmuşuq, bir dənə plyonka vurmuşuq ora, 150 manat cərimə. Üstəlik, əsəb, gərginlik, düşüb küçədə hələ bunu soymalısan, nə biləyim, şov göstərməlisən və s. və axır. Yəni, mənası olmayan bir şeydir, ona görə, bilirsiniz, mən bunu aksesuar kimi qəbul edirəm. Avtomobilə müxtəlif aksesuarlar vururuq. Nə biləyim, ətirli bir vasitəni yapışdırırıq işin üstünə. Telefon qoymağa bir. Telefon qoymaq üçün bir aksesuar yapışdırırıq. Nə biləyim, güzgüyə əlavə bir güzgüyə yapışdırırıq, həm də arxa kamera rolu oynayırıq. Və yaxud da video rejissor. Kamera qoyuruq. Kamera qoyuruq. Nə biləyim, yan güzgülərin üstünə əlavə balaca dairəvi güzgülər də qoyuruq ikinci bir güzgü. Yəni, bunlar hamısı aksesuardır. Bu da plyonka da bir aksesuardır. Yəni, bundan ötürü insanları incitmək lazım deyil. Aydındır. Təşəkkür edirəm, Ölməddin müəllim. Son olaraq bir daha Avtosfera izləyicilərinə xatırladırıq ki, hər halda qanunvericiliyin tələblərində dəyişiklik olmayana qədər pərdə və plyonkalardan istifadə etməsinlər. Təşəkkür edirik.